Salam, kanal 13-in efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Qeyri-ailə abonentlərinin elektrik enerjisinə görə ödəmə həyata keçirərkən, ödəmə terminallarının onlardan 1 manat məbləğində xidmət haqqı tutması barədə dünən sosial şəbəkələrdə və kütləvi informasiya vasitələrində xəbərlər yayıldı. Məsələyə münasibət bildirən Nazər Işıq Açıq Səhmdar Cəmiyyəti deyib ki, bu xidmət haqqının tutulmasına Nazər Işığa heç bir aidiyyəti yoxdur. Stat. Azərşıq Açıq Səhmdar Cəmiyyəti istehsalçılara bildirir ki, istifadə edilən elektrik enerjisinin dəyəri Azərbaycan Respublikası Tarif Şurasının müəyyən etdiyi qiymətlərlə tənzimlənir ki, təqdim olunan bildiriş və hesab fakturalarda bu açıq aydın göstərilməkdədir. Təəssüf ki, bəzi media orqanları ödəmə terminallarının nümayəndəsinin sözlərini Azərşıqın adından təqdim etməklə abonentlər arasında çaşqınlıq yaradıb. Azərşıq Açıq Səhmdar Cəmiyyəti tərəfindən istehlakçılara təqdim edilmiş bildiriş və hesab fakturadakı məbləğdən əlavə hər hansı məbləğ tələb olunmur. Statın sonu. Açıqlamada həmçinin deyilir ki, əhali istehlakçıları tərəfindən nəqd ödəmələrə görə aparılan əməliyyatların xərci Azərışıq Açıq Səhmdar Cəmiyyəti tərəfindən ödənilir. Yəni, əhali abonentlərdən ödəmə terminalı ümumiyyətlə hər hansı bir əlavə xidmət haqqı ala bilməz. Xatırladaq ki, dünən Milli Ön Müştəri Xidmətlərinin rəhbəri Ülviyə Əfəndiyeva ödəmə terminallarında 1 manat xidmət haqqı tutulması barədə mətbuata açıqlama verib. O deyib ki, hazırda yalnız Azərışıq qeyri-əhali ödənişlərində müştərilərdən 1 manat borcdan əlavə ödəmə tutulacaq. Bu, xəbərdarlıq kimi bütün terminalların aparatların üzərində həmin xidmətə daxil olaraq monitorda qeyd olunub. Bu qərar Milli Ön və Azərışıq arasında qarşılıqlı razılaşma əsasında qəbul edilib. Prezident İlham Əliyev Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin, Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin, Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin və Bakı Nəqliyyat Agentliyinin tabeliyindəki Bakubas Məhdud Məsuliyyətli Cəmiyyətinin Azərbaycan İnvestisiya Holdinginin idarə etməsinə verilməsi haqda sərəncam imzalayıb. Sərəncamda deyilir. Azərbaycan Respublikası Prezidentinin 2020-ci il 5 noyabr tarixli 1174 nömrəli fərmanının birinci hissəsi ilə təsdiq edilmiş siyahıda nəzərdə tutulan aşağıdakı dövlət müəssisələri Azərbaycan İnvestisiya Holdinginin idarə etməsinə verilsin. Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyəti, Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti, Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyəti, Bakı Nəqliyyat Agentliyinin tabeliyindəki Bakubas Məhdud Məsuliyyətli Cəmiyyəti. Azərbaycan Respublikası Nazirlər Kabineti bu sərəncamdan irəli gələn məsələləri həll etməlidir. Azərbaycan Respublikasının İqtisadiyyat Nazirliyi və Azərbaycan İnvestisiya Holdingi bu sərəncamdan irəli gələn məsələlərin həlli üçün zəruri tədbirlər görəcəklər. Siyasi partiyalar haqqda qanuna uyğun olaraq keçən il qeydiyyatdan keçən və parlamentdə təmsil olunan Milli Cəbhə Partiyası və Real Partiyası bu il dövlət büdcəsindən maliyyə yardım alacaq. Bununla da dövlət büdcəsindən maliyyə yardım alan partiyaların sayı 10-a çatacaq. Yaxın günlərdə Real Partiyasına aidiyyəti dövlət qurumlarından sənədlər təqdim edəcəyi və dövlətdən maddi yardım almağa başlayacağı gözlənilir. Qeyd edək ki, bu ilin dövlət büdcəsində siyasi partiyalara 4 milyon manat məbləğində maliyyə yardımı ayrılması nəzərdə tutulub. Azərbaycanın Estoniya Respublikasındakı fövqəladə və səlahiyyətli səfiri Murad Nizamioğlu Necəfbəyli Prezident İlham Əliyevin sərəncamı ilə geri çağırılıb. Prezidentin digər sərəncamı ilə Rasim Şəmsəddinoğlu Rızayev Azərbaycan Respublikasının İordaniya Haşimilər Krallığında fövqəladə və səlahiyyətli səfiri vəzifəsindən geri çağırılıb. İşğaldan azad edilmiş ərazilərdə prezidentin xüsusi nümayəndəlikləri ilə yanaşı icra hakimiyyətləri də var. Bəs onların fəaliyyəti necə tənzimlənəcək? Parlamentin sədrinin birinci müavini Əli Hüseynov deyib ki, prezidentin fərmanında xüsusi nümayəndəlik institutunun işğaldan azad olmuş ərazilərdə yaradılması nəzərdə tutulub. Xüsusi nümayəndəliklərlə bağlı əsasnamə hazırlanarkən yerli icra hakimiyyəti orqanının əsasnaməsi öyrənilib. Orada kəsişən nöqtələr çox az.
əsasdır. Xüsusi nümayəndələr ərazi ilə bağlı, yerli icra hakimiyyətləri isə əhali ilə bağlı fəaliyyət göstərir. Bütövlükdə sənədlər, səlahiyyətlər və statuslar tamamilə fərqlidir. Ona görə də hər hansı bir iki hakimiyyətlilik yarana bilməz. Bu idarəetmə gələcək üçün özünü doğrulsa, digər yerlərdə də tətbiq oluna bilər. Azərbaycan tərəfinin istəyi ilə Rusiya sülhməramlı kontingentinin hərbi qulluqçuları Azərbaycan Respublikasının iki nəqliyyat karvanının Dağlıq Qarabağ ərazisindən keçməsinin təhlükəsizliyini təmin ediblər. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Məlumatda deyilir ki, Rusiya hərbi personalının müşahidi ilə 60-dan çox yük maşını Şuşa yaşayış məntəqəsinin infrastrukturunu bərpa etmək üçün tikinti materialları çatdırıb. Rusiya sülhməramlı kontingenti üç tərəfli razılaşmanın ciddi şəkildə həyata keçirilməsinə və bölgədə dinç həyatın bərpasına töhfə verməyə davam edəcək, deyə nazirlikdən bildiriblər. Milli Məclisin Mətbuat və İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Ceyhun Əliyev vəzifəsindən azad edilib. Bununla bağlı Milli Məclisin sədri Səbinə Qafarova əmr imzalayıb. Ceyhun Əliyev başqa işə keçməsi ilə əlaqədar olaraq öz ərizəsi əsasında tutduğu vəzifəsindən azad edilib. Onun yerinə Mehman Qayıbov təyin edilib. Mehman Qayıbov bundan əvvəl Mətbuat Xidməti rəhbərinin müavini vəzifəsində çalışıb. Xatırladaq ki, Ceyhun Əliyev ötən ilin may ayında parlamentin Mətbuat və İctimaiyyətlə Əlaqələr Şöbəsinə müdür təyin olunmuşdu. Hazırda Rusiya sülhməramlı qüvvələrinin məsuliyyət zonasına daxil olan Xocavənd şəhərində erməni faşist Qaragin Nijdəyə qoyulmuş abidə Azərbaycanın tələbi ilə sökülüb. Bu barədə Ermənistan parlamentinin müstəqil deputatı əvvəllər mənim adımın fraksiyasına üzv olmuş Sofya Ofsipyan məlumat verib. Xocavənddə Qaragin Nijdəyə heykəl Ermənistanın kapitulyasiyası ilə bitmiş 44 günlük müharibədən sonra qoyulmuşdu və bu fakt Azərbaycan ictimaiyyətinin haqlı qəzəbinə səbəb olmuşdu. Sofya Ofsipyan bildirir ki, heykəlin açılışı baş tutmadan onu söküblər və tarix müzeyinə aparıblar. Bundan əvvəl jurnalist və teleaparıcı Nayiri Oxikyan heykəlin fotosunu Facebook səhifəsində yerləşdirmişdi və yazmışdı ki, bu Qaragin Nijdənin Xocavənd şəhərindəki heykəlidir. Azərbaycan onun sökülməsini tələb edir. Rusiya sülhməramları isə ermənilərin əvəzində heykələ görə məsuliyyəti üzərlərinə götürmək istəmir. Hərçənd məsələ hazırda ofislərdə müzakirə olunur, amma Azərbaycan istəyinə nail olmağa yaxındır. Xatırladaq ki, Nijdənin milli qəhrəman elan edilməsi və onun söykəndiyi faşist ideologiyasının müasir Ermənistan dövlətinin ideologiyasına çevrilməsi hələ Serx Sarxsyanın hakimiyyət illərində başlamışdı. Yerevanda faşistə nəhəng abidə qoyulmuşdu və onun açılışında bütün dövlət rəhbərləri iştirak etmişdi. Nikol Paşinyan hakimiyyətə gələndən sonra bu ideologiyadan imtina etmədi və Azərbaycan prezidenti İlham Əliyev bir neçə dəfə beynəlxalq platformalarda Ermənistanın faşist Nijdəni milli qəhrəmanı elan edərək onun ideologiyasını mənimsəməsi məsələsini qaldırmışdı. ABŞ-ın Texas ştatında ağır yol nəqliyyat hadisəsi baş verib. Dallas və Fort Worth şəhərləri arasındakı magistral yolun buz bağlaması səbəbindən 133 avtomobil bir-birinə çırpılaraq zəncirvari qəza törədib. Qəza ilə bağlı yayılan son məlumatlara görə qəza nəticəsində 6 nəfər həlak olub, 65 nəfər xəsarət alıb. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.